Rafiq müəllim, burada belə bir şey var. Sizcə kimin ola bilər? Sizin deyil. Yox. Bəs onda hardan düşüb bura? Mən də elə sizdən onu soruşmaq istəyirdim. Hardan düşüb də? Vəkilə qismətiniz. Məndən qabaq kim oturub burada? Sizdən qabaq. Köhnə mavindən sonra bir müddət ədalət müəllim əvəz elədi. Bizim sektor müdürü. O otururdu burada. Yəqin elə onun da qalıb burada. Zəhmət olmasa deyə bilərsiniz, gəlib götürsün. Özü dəhlizdə idi. Bir dəqiqə gözləyin. Ədalət müəllim. Bəli. Bir dəqiqə zəhmət çəkərsiz bura. Oldu Rafiq müəllim. Narahat olmayın xanım. Həll eləyəcək, narahat olmayın. Hər dəfə belə deyirsiniz. Düzələr. Bəli Rafiq müəllim. Ay kişi. Biraz diqqətli ol da. Otaqdan çıxanda nə qədər şeylərini qoymusan burada. Sənədlərini, pullarını. Doğrudan? Axı, hər şeyi götürmüşdüm. Bəs onda sizin deyil? Bəs sənin deyil, kimindi bu pullar? Buna bax, mən də neçə gündür bunları axtarırım. Uşağın təhsil haqqıdır. Sən demə burdaymış. Başqa sözünüz yoxsa biz gedək. Buyurun, çox sağ olun. Sağ olun, çıx bayram.